Strateji təsərrüfat sahəsi olan taxılçılığın inkişaf etdirilməsi əsas məsələlərdən biridir. Taxılçılıq rayonlarından biri olan Salyanda da biçin artıq yekunlaşıb, sahələrdən bol məhsul əldə edilib. Bütün taxılçılıq rayonları kimi Salyanda da taxıl əkinə maraq hər il atmaqdadır. Fermerlər sahələrdə vaxtında əkin apararaq aqrotexniki qulluq göstərib. Nəticə isə göz qabağındadır. Salyanın Qızılağac kənd sakini fermer Araz Məmmədov deyir ki, hər il rayonda taxıl zəmlərindən bol məhsul götürülməsi onların bu sahəyə marağını daha da artırıb. 30 hektar bu taxıl əkmişdim. Məhsullar yaxşı oldu. 35-40 sentner məhsul götürmüşük. Biçin vaxtı dövlət tərəfindən dəstək aldıq. Texnika hər şey qaydasında. Hazırda buğdanın satış qiyməti fermerlərin ürəyincədir. Fermerlər taxıldan qalan otları isə bağlama halında satışa çıxararaq iki qat qazanc əldə edirlər. Bu, həm də rayonda taxılçılıqla yanaşı yemçiliyin və heyvandarlığın da inkişafı deməkdir. Ötən il Salyanda ümumilikdə 16.802 hektar taxıl əkini aparılıb ki, həmin sahələrdən hər hektardan 39,6 sentiner məhsul əldə edilib. Bu da 66.607 ton məhsul edir. Bu il isə 16.680 hektar sahədə arpa və buğda əkilmişdir ümumilikdə. Hər hektardan bu ilki göstəricimiz ötən ilə müqayisədə xeyli yüksəkdir. Daha doğrusu orta hesabla hər hektardan 40 sentiner məhsul əldə olunmuşdur. Məhsulun qısa müddətdə biçilib yığılması üçün rayonumuzda biçinin idarə olunması üçün qərargah təşkil olunmuşdur. Salyanda bu il fermerlər əsasən yerli iqlimə uyğun və daha çox məhsuldar taxıl sortları əkiblər. Bunlar Qarabağ 33, Qarabağ 22, Qobustan, Tali 38, Bərəkətli və başqa sortlardır. Biçinə rayonda fəaliyyət göstərən hüquqi və fiziki şəxslərə, eyni zamanda dislokasiya yolu ilə 61 ədəd taxıl biçən kombayn cəlb edilib. Salyanda biçin optimal müddətə bir aya başa çatdırılıb. Nuranə Əliyeva, Kürçəli Məmmədov, Salyan.